Azərbaycanda su tarifləri diferensiallaşdırılacaq. Bank.az xəbər verir ki, bu su ehtiyatlarından səmərəli istifadəyə dair milli strategiyadakını tapıb. Strategiyaya əsasən bu məqsədlə 2024-2027-ci illərdə müxtəlif istehlakçılar arasında sudan ödənişli istifadə üzrə tarif tənzimləmələrinin başa çatdırılması, tarif diferensiallaşdırılmasına keçidlə bağlı mexanizmlərin hazırlanması və tətbiqinə başlanması planlaşdırılır. Bunun üçün Azərbaycan Respublikasında sudan ödənüşlü istifadə qaydalarının təkmilləşdirilməsi, sudan ödənüşlü istifadə üzrə tariflərə yenidən baxılması nəzərdə tutulur. Beləliklə, xərclərə əsaslanan tariflərə mərhələli keçidlə bağlı regionların müəyyənləşdirilməsi, tariflərin differensiallaşdırılması və pilot layihə çərçivəsində tətbiqi təmin olunacaq. Yekun da ayrı-ayrı regionlarda xərclərə əsaslanan tariflərin tətbiqinə keçid və differensiallaşdırılmış tarif siyasətinin regional miqyasda etbi üzrə sosial iqtisadi effektivliyin qiymətləndirilməsi və tətbiqinə davamlı genişləndirilməsi mümkün olacaq.